Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin, Axstafa rayon icra hakimiyyətinin, Azərbaycan Milli Elmlər Akademiyası Arxeoloji və Antropologiya İnstitutunun birgə təşkilatçılığı ilə Keşikçitağ Dövlət Tarix Mədəniyyət Qorğu tərəfindən Axstafa rayon Heydər Əliyev mərkəzində Azərbaycanın qərb bölgəsinin mədəni irsi, arxeoloji tədqiqatlar və perspektivlər adlı elmi praktiki seminar keçirilib. Elmi praktiki seminarın keçirilməsində əsas məqsəd Azərbaycanın qərb bölgəsində aparılmış elmi tədqiqat və arxeoloji qazıntıların nəticələrinin ictimaiyyətin diqqətinə çatdırılması olub. Seminar iştirakçıları əvvəlcə Axstafa rayon Heydər Əliyev mərkəzində qurulmuş, qoruq ərazisində aşkarlanan maddi mədəniyyət nümunələrinə ibarət sərgi, o cümlədən fraqmentləşmiş halda aşkarlanmış artefaktların qoruq əməkdaşları tərəfindən bərpa edilməsi prosesi ilə tanış olub. Sonra Keşikçidağ Dövlət Tarixi Mədəniyyət Qoruğunun direktoru Musa Mursaquliyev seminarı açıq elan edərək sözü məruzəçilərə verib. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidməti adından dövlət xidmətinin mətbuat katibi Fariz Hüseynli, Azərbaycan Milli Elmlər Akademiyası Arxeologiya və Antropologiya İnstitutu adından institutun direktoru, tarix üzrə fəlsəfə doktoru, dosent Fərhad Quliyev iştirakçıları salamlayaraq seminarın işinə uğurlar arzu edib. Bugün Keşikçidağ Dövlət Tarix Mədəniyyət Qoruğunun təşəbbüsü ilə Azərbaycanın qərb bölgəsinin mədəni irsi, arxeoloji tədqiqatlar və perspektivlər adlı elmi praktiki seminar təşkil olundu. Seminarda Azərbaycanın qərb bölgəsində elmi tədqiqatlar və arxeoloji qazıntı işləri aparmış arxeoloqlar, etnoqraflar, digər alimlər və mütəxəssislər, regionun mədəniyyət müəssisələrinin əməkdaşları, digər qoruqların əməkdaşları, rayonun ümum təhsil məktəblərinin tarix müəllimləri, həmçinin bölgədə fəaliyyət göstərən ali məktəblərin əməkdaşları da bu seminarda iştirak etdilər. Eyni zamanda Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin tabeliyində fəaliyyət göstərən qoruqların elmi işçiləri də onlayn şəkildə elmi seminara qoşuldular və seminarda məruzə edən alimlərin məruzələrini dinlədilər, suallarını onlara ünvanladılar. Onu da əlavə edim ki, Keşikçidağ Dövlət Tarix Mədəniyyət Qoruğunun ərazisindən aşkar olunmuş maddi mədəniyyət nümunələrinin dəqiq yaşının müəyyənləşdirilməsi üçün hal-hazırda Türkiyə Respublikasında analizə cəlb olunmuşdur. Həmin analizlə məşğul olan Türkiyəli mütəxəssislər də onlayn şəkildə elmi seminara qoşuldular və analiz işlərinin hansı mərhələdə olması haqqında seminar iştirakçılarına məlumat verdilər. Tədbir məruzələrlə davam edib. Şəmsistan Fikrətli, Kamran Əskiparalı, Rüfət Tağıyev. Bugün informasiya proqramı üçün.